Türkiye'nin Baykar şirketinin texniki direktörü Selçuk Bayraktar Twitter səhifəsində yeni Bayraktar TB3 pilotsuz uçuş aparatının fotolarını paylaşıb. Bildirib ki, Bayraktar TB xəttinin yeni modelinin qanadları qatlama qabiliyyətinə malikdir və bu növdə olan ilk pilotsuz uçuş aparatıdır. Türkiye mediasının məlumatına görə Bayraktar TB3 havada 50 saata qədər qala bilir. Qeyd edək ki, Baykarın öz imkanları ilə inkişaf etdirdiyi Bayraktar TB3 PUA-sı ilk dəfə 27 aprel 1 may tarixləri arasında İstanbul Atatürk Hava Limanı'nda Türkiye Cumhuriyeti'nin 150 yubileyində təşkil olunacaq Texnofest 2023 sərgisində nümayiş etdiriləcək. Xatırladaq ki, Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın martın 26-sında Özdemir Bayraktar Milli Texnologiya Mərkəzinə səfəri zamanı çəkilən fotolarda görünən Bayraktar TB3 PUA-sı bu il uçuş sınaqlarına başlayacaq.